Seyircilerimiz bak görürsünüz, avtobus düz evimizin karşısından işleyir. Bak bu formada güzel bir evimiz, kıymet de şor kıymetine 35.500'e kapını açtınız da belə deyim de yol problemi yoxdur. Bak kapı açtınız, avtobus buradan işleyir değerli izleyicilerimiz. Qeyd edim ki evimiz vaxtikən yaşayışlı bir ev olubdu. Sadəcə indi pul lazım olduğu için ev sahibi satışa çıxardırdı. Belə bir həyat yanı sahəsi var dəyərli izləyicilərimiz. Burada belə bir gördüyünüz kimi dolap yığılıb və keçirik evimizin iç təqdimatına. Otaqların bölgüsü gözəl, geniş, işıqlı dəhliz vasitəsilə bölünür. Sol tərəfdə mətbəximiz gördüyünüz kimi mebelinə kimi yığılıb, hissedilmək üçün kombi xətləri çəkilib və belə bir yataq otağımız döşəməsi taxtadır, internet xəttinə kimi çəkilibdir və belə bir işıqlı qonaq otağı. Dəyərli izləyicilərimiz, yaşayışlı bir ev olub, sənəd olaraq eskiz layihədir və magistral yolun, əsas prospekt yolu deyil. 569-un yolu, əsas yolla olar 700-800 metr, qapısına kimi asfalt yol. Abşeron rayon Masazır qəsəbəsi Şok Marketin arxa tərəfi Qum Bazarının yaxınlığı. Qiymət olaraq təklif olunur 35.500 manatla. Real alıcılarımızdan qiymətdə yenə də razılaşmaq olacaq. Ətraflı məlumat üçün evimizə baxış keçirmək üçün 070-330-90 nömrəmizlə əlaqə saxlaya bilərsiniz.